Bir neçə dəfə şikayət edib, mədələm, hanırlısa müraciət edib. Mən onun qarşısına göstərirəm ki, yəni biz bura gəlmişik, bura biz baxmışıq təmirin gedişində mani olub ki, yəni bu işləri edir. Biz də Fövqəladə Hallar Naziri keçən iyunun 1-nə qədər buralar baxış keçirdirlər, rey veriblər, təmir. Həmin təmir əsasında Asxanullahın üstündə sənətlər hazırlanıb, qiymətli olan mərkəzində keçib. Və onun əsasında da biz vermiş onu taliyyə etdi, MMC adlı bir şirkət var. Həmin şirkət o təmir işlərinə başlayıb, birinci dəfə dam ölçüyündən. Bildiyimə görə 48 kvadrata qarşı 72 kvadrat. Qorub, mən demirəm. 30 kvadrat, 30% dam örtüyünün dəyişdirilməyinə, bunlar 100% dam örtüyü dəyişmişsizlər. Bəli, taxta qarşı. Baxışına görməyə. Otaq üstə baxmaq normal sual. Yesin et asadın. Gətirəm, ay mənim, simetadan demirəm. Elə yox, birinci dəfə. Sən niyə? Vilayət tərəfindən hesablanan simeta sənədləri gəlib bizə təhvil verilib. 48 kvadrat dam örtüyü verilib. Biz ancaq vurmuşuq 72 kvadrat, 30% taxta konstruksiyasının təmirini olmalıdır, ancaq biz dəyişmişik 100%. 32 kvadrat suaq verir, biz 50 kvadrat vurmuşuq. Setkalanır, parıb başınır, setka vurulur, azmayaqda, mayaqla suaq vurulur. Bak gördüyüsünüz, çəkə bilərsiniz, belə suaq yorarda vurur. 6 kvadrat bura suaq verilir, yəni 50 kvadrat biz suaq vurmuşuq sonra. 48 kvadrat dam örtü verib, biz 72 kvadrat dam örtü verib. Olan budur da, bundan başqa iş görülməyib. Yox, iş görülməyib, yox, verilən olur. Yenə də başqa iş görülməyib. Fövqəladə Hallar Nazirliyinin peçatladığı, təsdiq elədiyi kitab. Orada hamısını yazır ki, xahiş edirəm, araşdırın. Xahiş edirəm, araşdırın, biz simetiyyələ yerində gəlib baxırıq, görür ki, təşkilat olduğu kimi artırılaması işləyi yerindədir. Rayon icra başçısına, bizim rəhbərimizə satıb, deyir, gedin kömək edin, fasadına da vurun. Ancaq içəridə görülən normadan da artıq dərlər. Fövqəladə Hallar Nazirliyi ki, onun aidiyyəti qurumu, icra hakimiyyəti axsın, təmir edir. Mənim nə icra hakimiyyətinə şikayətim var, nə Əlşan müəllimə şikayətim var, nə Mirəli müəllimə şikayətim var, mənim nə icra hakimiyyətinə şikayətim var, nə Əlşan müəllimə şikayətim var, nə Mirəli müəllimə şikayətim var. Dövlət sağ olsun, neçə min manatlıq iş ayrı ki, bunu mən elə. Bu günə qoyursun, sən qoyursun da bu qoyursun. Mən nə qoyurum? Sən qoymursan. Dəyişmir, qoy, deyil ki, elə. Hayır, qoy işin göğsünü qutarsın, çıxsın, narazılıq olanda onunla şikayət var. Görün, yarımçıq yaşa saxla, mən narazıdan çıxı. Bu təmin yoxdur. Aməlin, başa dön, mən təmin istəmirəm. Aməlin, başa dön, mən təmin istəmirəm. Tekir teksin, tekimi, bəs salın. Tekir teksin, tekimi, bəs salın. Burada nəyə yazıb ki, evli qanunda yazıb. Yazıb ki, Azad Arazoğlu Atakiyevin adına tərtib olunmuş aktı əsasən, fərdi yaşayış eviniz təmirə ehtiyacı olan evlər sırasında daxil edilir. Təmir etdir. Təmir deyir axı. Bunu da demirəm, bunu demirəm, deyilə yazmır. Bu məhdub axı Füzuli müəllim yazdı da yenə. Bu Füzuli müəllim deyir, ya Elxan Əsədov. Arxasın, bu Füzuli müəllim. Başqa Füzuli müəllim deyir, o başqa. Bilmirəm axı. Hayır bacım, bu Həsən Qasımzadədir. Mən belə köməyim eləyirəm, belə köməyim eləyirəm. Kökülü kim? Mən sökülü sözünü onu istəyirəm. Eləmirlər. Yaxşı. Mən belə köməyim eləyirəm, belə köməyim eləyirəm. Kökülü kim? Mən sökülü sözünü onu istəyirəm. Eləmirlər. Yaxşı. Yaramır da, təmirə yaramır. Sən, əgər razılaşdırdın, bir gün o bir qana gəlib bura, təzədən başlayacaq. Mən bunu, mən təmir istəmirəm. Yəni, söç apar istəmirəm. Söç apar, başqa odur. Söç apar istəmirəm. Neyilir?